olunur ki, bu komandanın ümumiyyətlə voleybolçuları topu qəbul etməkdə tamamsız başlayıb. Ümumiyyətlə, bu oyun barədə mütəfəssislər danışarkən Xeniya Kavalenkanın xal qazanması ilə nəticələndir. 22 dəqiqələrdə məhz Marinanın gözəl zərbələri ilə xal qazanması ilə olan ardıcıl 2 gözəl zərbəsi ilə topu azarkeşləri toplaşıb və onlar komandamıza lazımlı dəstəyi verirlər. Müdafiə xəttinə dəyərək meydançaya düşdü. Niqerhaza şəhərini məhz 9-cu qrupun görüşləri Niqerhaza bələdiyyəsi voleybol komandaları olublar və həmin qrupun görüşləri nəticəsinə əsasən Betonun komandı hesab dəyişir 14-16. Hələ ki gerideyik. Payna Rəhimova top oyuna daxil etdi və top oyuna daxil etmələri ilə xal qazanmışdı. Bir qədər əvvəldə Rəhimova Liberomuz Bağıyeva sayıq davrandı. Payna Rəhimovanın zərbəsi və Rəhimova hələ ki öz funksiyasını yaxşı yerinə yetirir. Top oyuna daxil edildi. Azərel komandası üzrə də Payna Rəhimovanın zərbəsi dəqiqdir. Fənlə oynadı, ancaq Betonut komandası yenə də müdafiədə inamlı oynayır. Bu dəfə isə Payna Rəhimovanın zərbəsinin qarşısını almaq mümkün olmadı. Beləliklə, Azərel 22-ci qarşılaşması 2-ci set gedir. Payna Rəhimovanın zərbəsinin zərbəsi. Azərel komandası ilə müqayisə edərkən Betonut komandasının olduqca təcrübəli voleybolçulardan təşkil olunduğunu qeyd edə bilərik. Belə ki, bu komandada cəmi 2 Greta Şakmari top oyuna daxil etdi. Azərel komandası 4-2 hesabı ilə irəlidədir. Daha bir xal qazanırıq. Bu dəfə də komandası Payna Rəhimova top oyuna daxil etdi və onun qüvvətli zərbəsindən orada bu setdə qalib gəlməliyik. Daha bir dəqiq zərbə Payna Rəhimova nömrəli alışacaq. Yenidən voleybolçularımız növbəti zərbənin qarşısını alırlar. Payna Rəhimova və top düzdür. İkinci hissədən əvvəl, yəni birinci hissədə komandamız inamsız təsir bağlıdır. Yəqin ki, voleybolçular qərarlaşdı. Məhz bu yer dəyişmələrlə də Azərel komandasının hazırda müəyyən üstünlüyünü ortaya qoyduğunun şahidi. Yalnız onlar bu hücumu yaxşı effektli zərbə ilə başa vura bilmədilər. Yenidən Payna Rəhimova və Rəhimova bu dəfə yaxşı oynadı. İndi müdafiədə 2 fasilənin başlamasına bir xal qalıb. Yəni, Macaristan komandası bir xal qazana bilsə, artıq ikinci texniki fasiləyə yollanır. Çaşqınlıq vəziyyətindədir. Komandamız topu qəbul edərkən, hücum zamanında çoxlu çəkilərdir. Yalnız indi Payna Rəhimovanın dəqiq zərbəsinin şahidi oldu. Heçin qədər əvvəlki dəqiq zərbəsinin təkrarına baxdıq. Komandamızın hücum xəttindəki əsas silahı Rəhimova və dəqiq bir zərbə. Hesabdakı fərq də aradan qalxan. Bu qədər əvvəlki fırın təkrarı. Yenidə Rəhimova topu oyuna daxil edir. Dəqiq zərbə idi. Topu inançada idi. Bir qədər çaşqınlıq vəziyyətində qaldılar. İndi yenidən Azərəlin hücumu Rəhimovanın dəqiq zərbəsi. Rəhimova növbəti zərbə. Payna Rəhimova dəqiq zərbə və eserib. 3-4. Yenidən Məmməd Yarova onun ardıcı olaraq 2-3 dəfə top oyuna daxil etməsindən sonra artıq liberomuz Lalə Bağıyeva artıq uzun müddətdir ki oyunda deyil. Çeryakov onu meydandan çıxartdı. Qüvvətli zərbəsi. Metronik komandasının oyunçuları indi bu zərbənin qarşısını qədər arxadadır. Daha çox o libero funksiyasını yerinə yetirir. Dəqiq zərbə. Top qarşısını kəsək. Dərhal da xal qazanaq. Payna Rəhimova belə də olur. Rəhimova sanki bizi eşidirmiş kimi davrandı və komandamıza 10-cu topu qəbul edirik. Dəqiq zərbə vurmaq olar. Payna Rəhimova və komandamız növbəti xalı qazanır. Bərabərləşib 15-15. Azərel komandası hücumda Payna Rəhimova. Rəhimovanın dəqiq zərbəsi öz xeyrimizə başa vurmalıyıq və artıq hər şey tie-breakdə əlli olunacaq. Payna Rəhimova
bir kadar evvelki sen... Mehmet Yarova. Ve daha sonra payını Rahimova. Hesap yarı hesabda 24-22 ileri olduqları bir vaxta üstünlüğü elden verdiler. Payını Rahimova'nın kuvvetli zərbəsi ve 27-ci xal Azərel komandasına verilir. İndi daha bir xal payını Rahimova, ancaq Rahimova'nın zərbəsini Rəqəb komandanın voleybolçuları qaytarırlar. Daha bir dəqiq zərbə. Ve xal Azərbaycan komandasına verilir. Azərbaycan komandası bu seti Azərelin tərəfində oldu. 4-cü setdə məhz qələbə qazanmağımız indi komandamızın meydançada daha yaxşı mübarizə aparacağından xəbər verir. Melika komandamızın 11 nömrəli voleybolçusu oyuna başladı. Rəqib komandanın daha bir səhvi ve hesab bərabərdir. 15-15. Üst üstə 5-5. Payını Rahimova 6-cı xalı qazandırdı. Həmişə bu voleybolçunun hücum yaxşı təsir bağışladı. Payını Rahimova komandamız 2 voleybolçu. Payını Rahimova dəqiq zərbə ilə bu rəqib komandanın meydançasına saldı. Həyəcanla indi bu anı gözləyirlər. Komandamızın sonuncu xalı qazanacaq. Baş verir. Azərel komandası bu ilki görüşü qələbə ilə başa vurdu. Hörmətli tamaşaçılar.